Ya Allah, salam aleykum əziz dəyərli izləyicilərimiz. Bu gördüyünüz qardaş Seyid Kamran qardaşımızdır, Təbətuvayıdır. Peyğəmbər nəslinin nümayəndəsidir, dəyərli qardaşımdır. Uşaqlıqdan bir yerdə böyümüşük. Allah kömək. Allaha həmd olsun ki, Allah bu il də nəsib elədi qardaşımla bərabər inşallah Ərbəin ziyarətinə yola düşürük. Allaha həmd olsun. Allah Şükürlər olsun. ziyarətimizi qəbul eləsin. Bir yerdə ki, Seyid Peyğəmbər övladı var, nəvəsi var, balası var. İnanıram ki, otur Allahın nəzərində olacaq inşallah. İnşallah. Allah qardaşım Tusanla məni heç vaxt ayırmasın. Amin. inşallah. Beşdə də bir yerdə olaq. Amin. Uzaqbaşı məqamlarımız biraz ayrı ola bilər. O da tanışdıqla gətirər öz Eybi yanıma. yoxdur, eybi yoxdur. Allah təki sənə xatir bizə nəzər eləsin Amin inşallah. inşallah. Amin. Allah qəbul eləsin İnşallah. inşallah. Allah hamıya nəsib eləsin. Amin. İnşallah hər zaman olduğu kimi Uğur Travel şirkəti olaraq xidmətinizdəyik və növbəti Məşəd Kərbəla Allahın izni ilə 24 avqustdur. Allah qəbul Kərbəlayı eləsin. Vüsalın rəhbərliyi ilə inşallah. Can.